Saatlı rayonunda İcra Hakimiyyətinin tədbirlər planına uyğun olaraq şəhər mərkəzi və 43 yaşayış sahələrində ağac əkmə kampaniyası davam edir. Bundan əlavə yaşıllaşdırma yol kənarlarında, park və xiyabanlarda eləcə də bütün yaşayış sahələrinə əhatə edir. Hazırda rayonun giriş və çıxış hissələrində Qazı Mühməd Bəhrəmtəpə magistral yolunun hər iki tərəfində, Habələ Saatlı, Musalı, Məzrəli avtomobil yolunun ətrafında daha çox ağac əkini aparılır. Dekorativ ağaclarla yanaşı Gəncə çınarı, Şamf küknarı və digər həmyaşılı ağaclara daha çox üstünlük verilib. Bundan əlavə yol kənarındakı boş sahələr kolkostdan təmizlənib, ərazilər şumlanıb. Üm rayon ağacəkmə kampaniyasında idarə, müəssisə və təşkilatlardan 500-dən çox iştirak edib. Yaşıllıqların suvarılması üçün kommunal təyinatlı texnikaların köməyindən istifadə olunub. Yeni əkilən hər bir ağac rənglənib və ona aqrotexniki qulluq göstərilir. Bu dəfəki imajlıqda 5000-dən çox müxtəlif ağaclar əkilib. Daha çox ağac əkən və onun yetişdirilməsinə lazımi aqrotexniki qulluq göstərən kənd ərazı nümayəndəlikləri mükafatlandırılacaq. Əsas məqsəd isə Muğam bölgəsində yaşıllıqların daha da artırılmasına nail olmaq, Qızmar yay aylarında əhalinin istirahətinə şərait yaratmaqdır. Nuranə Əliyeva, Aydin Yavərzadə, Əmir Ələkbər Hüseynov, saatlı